Tədbir iştirakçıları öncə ümummilli lider Heydər Əliyevin abidəsi önünə tərgül dəstələri düzüb, əziz xatirəsini ehtiramla yad etdilər. Heydər Əliyev mərkəzində davam etdirilən tədbirdə çıxış edən Sumqayıt şəhər icra hakimiyyəti başçısının birinci müavini Teymur Səmədov ümummilli liderin siyasi fəaliyyətindən bəhs edərək qeyd etdi ki, hələ Sovet dövründə Azərbaycana məharətlə rəhbərlik edən Heydər Əliyev ölkəni sürətli inkişaf yoluna çıxarmaqla güclü elmi, iqtisadi və mənəvi potensial yarada bilmişdi. Başlıcası isə xalqın qəlbində, arzu və istəklərində, yüzillərlə yaşayan azadlıq və müstəqillik ideyalarının həyatı tələbat kimi formalaşmasına zəmin yaratmışdı. Teymur Səmədov vurğuladı ki, ümummilli liderin müəyyənləşdirdiyi inkişaf kursu bugün onun layiqli davamçısı Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Siyasi və makroiqtisadi baxımdan sabit, davamlı və dayanıqlı iqtisadi inkişafa malik ölkə, Avropanın enerji təhlükəsizliyinin təmin olunmasında etibarlı tərəfdaş, qlobal enerji və nəqliyyat layihələrinin fəal iştirakçısı, beynəlxalq tədbirlər məkanı kimi tanınan Azərbaycanın bugünkü uğurları məhz Heydər Əliyev siyasətinin layiqincə davam etdirilməsinin məntiqi nəticəsidir. Bugün xalq Prezident İlham Əliyevin ətrafında sıx birləşib. Daha sonra çıxış edən Azərbaycan Milli Elmlər Akademiyasının Gənc Alim və Mütəxəssislər Şurasının sədri Famil Salmanov, Azərbaycan İdarəçilik Akademiyasının doktorantı Məzahir Əfəndiyev və digərləri ümummilli lider Heydər Əliyevin Azərbaycana rəhbərliyinin bütün dövrlərində vətən və xalq qarşısındakı misilsiz xidmətlərindən bəhs ediblər. Şəmistan Fikrətli, Valid Bəxtiyaroğlu, Dünya TV.